bildim. Həcmlərə baxırıq. Burada soldakının əmsalı 1-dir, Aha. sağdakının əmsalı 2-dir. Yəni Birdən əmsalların cəmi 2-dir qazların. Aha. bəli. Solda 1, sağda 2. Mhm. Sağdakı böyükdür deyə bu artır təzyiq. Təzyiqi artırsam, həcmin azaldığı tərəfə yönələr. Eləmi? Bəli, təzyiqi artırmalıyam ki, azalan tərəfə yönəlsin elə. Bizə çünki istəyirdik ki, saç təchiz tərəfə yönəlsin. 19 Tahir. Burada bu reaksiyaya aid məhsul bölünsün başlanğıc maddə nəyi ifadə əks etdirir? Burada tarazlıq sabitidir bu. Bəli, tarazlıq sabitidir. 20. Hansı qrafikin düzünə reaksiya sürəti zamandan asılıdır? Kitabda var idi bu. Yuxarıdan aşağı azalırsa əgər, bu şeydir, düzünə idi. Aşağıdan yuxarıdırsa, bu da ki, əks olmalıdır. 2-də bərabər halı idi, eləmi? 2-də bərabərdir, bəli. Sonra 27. Bu reaksiyada tarazlığın NH3-ün alınması istiqaməti necə yönəltmək olar? NH3 sağdadır. Sağda da müsbət küydür. Yəni temperatur o deməkdir, burada azalıbdır. Sağ ol, temperatur azalar. Temperatur bir dəqiqə. Temperatur azalırsa 1-3-ü götürürük. Burada əmsallara baxası olsaq 4-ün 2-yədir. Sağa yönəltmək istəyiriksə, burada biz təzyiqi artırırıqsa, artan tərəfə getməlidir. Yəni sola bir səhvdir. 2-də. Katalizatorda yəni təsir etmir. Artırsaq, azaltsaq da katalizator təsir etmir. Yalnız 3. Heç kəs deməz ki, Tahir 8-ci sinifdə, 11-ci siniflərdən yaxşı cavab verirsən, Tahir. Yaxşı. 33. Deyir ki, hansı reaksiyada Porsche'ni bir vəziyyətdən 2 vəziyyətinə gətirdikdə kimyəvi tarazlıq başlanğıc maddələr tərəfə yönələr. Sən bu sualı işləmişdin, üstünə ötmüşdün. Bu sualı işləmişəm. Necə işləmişsən, baxaq görək. Burada bir dəqiqə. Burada əvvəlcə biz bərk olanları çıxmalıyıq variantlardan. Məsələn, A variantında karbonu çıxsaq, əmsal olur 1-in 2-yə. Tarazlıq başlanğıc maddələr tərəfə yönələrdirsə, yəni sola tərəf getməlidir. Sənə o Burada da şəkildə şəkildə görürük. artıb azalıb təzyiq. Burada şəkildə görürük ki, təzyiq artıbdır. Təzyiq artmayıb. Bayaq daha sıx idi, indi azalıb təzyiq. Yox, azalıb. Təzyiq azalanda həcmin... Təzyiq azalanda həcmin böyük olduğu yerə gedir. Sağ ol. Burada da həcm hansı? Yəni bizə sola tərəf getməlidir bizim şərtimiz. variantlardan. Bəli. Ona görə A variantı O da olmaz. A variantını çıxırıq. Bəli. Burada B-ni də çıxırıq, çünki 2-nin 2-yə bərabərdir. D-ni də çıxarsan, təsir eləməz. Cavab C-dir, çünki 3-ün 2-yədir. Sola getmək üçün də Sağ ol. Bəli, C variantıdır. Afərin, Tahir. Sonra buradan bax, 40-a. Burada biz bildik ki, ikinci tarazlıq halı ifadə edir. Birinci düzünə reaksiyanı ifadə edir. Üçüncü isə əksinə reaksiyanı. Birinci indi birləşmə olar, parçalanma. Birinci bir dəqiqə. Birinci birləşmədir. Yəni parçalama deyil. Üçüncü parçalamadır mı bəs? Əksinə reaksiya parçalanmadır. Bəli. 1-lə 3. Sonra sən hansı demişdin? 46. Baxaq 46-ya. Oxu Tahir 46-nı. Deyir ki, tarazlıqda olan bu sistemin bir qədər haşıqlar əlavə etdikdə reaksiya daxil olan və reaksiyadan alınan maddələrin qatılıqlarının dəyişməsini göstərən qrafik hansıdır?
Bax, nə əlavə elədikdə deyir? H-xlor. Aha, bir dəqiqə rəng seçək. H-xlor əlavə eləyirəmsə, Tahir. Bax, buranı mən artıranda tarazlıq hara yönəlir? Sağa, sola? Solu artıranda sağa yönəlir. Bəli, sağa. Yəni tarazlığım belə gedəcək. Gedəcəyi üçün bunlar yaranacaq. Yəni artacaq. Xlor 2 ilə H2O nə edəcək? Artacaq. Tarazlıq sağa yönəldiyi üçün xlor 2 ilə H2O artır. Bizim A variantında artır, C-də də xlor 2 ilə H2O artır. B-də də xlor 2 ilə H2O artır. D-də azalıb deyən D-ni tullayıram. Aydındır? Sən Y-də də xlor artıb, su azalıb, bunu da tullayıram. Çünki biz dedik ki, H-xloru əlavə edən tarazlıq hara yönəldi? Sağa, sola? Dedin, sağa yönəldi. Sağa yönəldisə, tarazlıq o istiqamətə gedirsə, məhsullar artır da. Reaksiya o formada gedir, yaranır. Xlor 2 su yaranır. Qatlığı deməli artır. Başa düşdün bura qədər? Bəli. Başlanğıc maddələr isə azalır. Həm oksigen azalır, Tahir. Həm də bu maddə azalır. Ancaq oksigen azaldığını bir dənə göstərək. A variantında azalıb oksigen. A variantında azalıbdır. Bəli, C-də amma artıb deyən C-ni tullayıram. B-də də artmış kimi göstərir əvvəlcə. Bunu da tullayıram. Elə A variantda oksigen azaldı. Bəs niyə H-xloru belə bir fiqur çəkiblər? Çünki H-xloru əvvəl artırdıq. Sonra reaksiya sağa doğru getdiyinə görə azaldı. Aydındır, doğru variantımız olacaq A. Başa düşdün Tahir, yoxsa yox? Gəl buna Biraz bax. başa düşdüm. Aha, biraz başa düşdün. 47-yə bax. Burada deyir ki, tarazlıqda olan bu sistemə bir qədər H2 əlavə etdikdə, H2 əlavə edirik, sonra sağa gedir. Sağa gedirsə nə artır, nələr azalır? Sağa gedirsə H2 ilə yod 2 deyəsən onu. Aha. Bu artır. Yox, axı sağa gedirsə məhsul yaranır, H2O da artır. Hayır, saçdım. H2 da artır. H2O-dan artdığı hardadır? A variantında. Aha, Bir də A B-də. variantında qəribə artış var. Yəni deyir biraz artıb sonra azalıb. Elə deyil axı, H2O da arta durur. Çünki məhsul bax B-də artıb. Başı yuxarı qalxıb, C-də artıb. Başı yuxarı qalxıb. E-də artmayıb, azalıb. D-də də azalıb. Yəni variantlarımız ya C ya B-də H2O-dan artdığı. Bu ikisi aydındır? Ya C-dir ya B. H2 ilə yod 2 isə nə etməlidir? Azalmalıdır. Azalmalıdır. Ancaq H2-nin azalmağı, Tahir, biraz artıb sonra azalmalıdır. Çünki H2-dən əlavə eləmişdik də. H2 hansı variantı biraz artıb sonra azalıb? Görsən B-də. Biraz artıb sonra azalıb. Yod isə tamamilə azalır. Çünki o yüzden sərf olunur. H2 də sərf olunur. Sadəcə biraz əlavə eləmişik deyən. H2 bir damcı artdı, sonra normallaşdı, düşdü aşağı. Aydındır? Bəli. Başa düşdün Tahir? Başa düşdüm. Yəqin ki 48-49 da var, hə? Bəli. Oxu 48-i.